Azərbaycanla Serbiya arasında ticarət və iqtisadi əməkdaşlıq üzrə hökumətlərarası komissiyanın 5-ci iclası keçirilib. İclasda Azərbaycanın İqtisadiyyat Naziri Şahin Mustafayevin rəhbərliyi etdiyi nümayəndə heyəti təmsil edib. İclasda çıxış edən Şahin Mustafayev iki ölkənin əlaqələrinin strateji əməkdaşlığa, qarşılıqlı dostluq və hörmət prinsiplərinə əsaslandığını, dövlət başçılarının əməkdaşlığa böyük önəm verdiyini qeyd edib. Bildirilib ki, Azərbaycan və Serbiya arasında ticarət dövriyyəsi 2017-ci ildə 36%, 2018-ci ilin ilk 9 ayında isə 33% artıb. Serbiyanın baş nazirinin müavini, ticarət, turizm və telekommunikasiya naziri, hökumətlərarası komissiyanın həmsədri Rasim Liyayic çıxışında ölkəsinin Azərbaycanla əlaqələrə böyük əhəmiyyət verdiyini vurğulayıb. Ticarət, iqtisadi əlaqələrin genişləndirilməsi, energetika, kənd təsərrüfatı, infrastruktur, İKT, turizm və sair sahələrdə əməkdaşlıq imkanlarını qeyd edib.